Emin salam, necəsən? Yaxşı. Çempionlar Liqasının finalını izlədin. Bəli. Nəticə ürəyincə oldu. Həm ürəyimcə oldu, həm də biraz təəccübləndim nəticəyə. Sən hansı komandanın qalib gəlməsini istəyirdin? Finalda PSG-nin qalib gəlməsini istəyirdim. Bugünkü mövzumuz Çempionlar Liqası ilə bağlıdır. Turnirdə bu mövsüm ən çox qol vuran 6 komandanın adını axtarırıq. Hazırsan? Bəli. Başladıq. Tam mənlik mövzudur. Barcelona, 43 qolla birinci yerdədir. Real Madrid, 29 qolla 6-cı yerdədir. Bavariya, 31 qolla 5-ci yerdədir. Inter bəs bu siyahıda var. Xeyr, 7-ci pillədə qərarlaşıb Inter. PSV-ni 7-1 hesabı ilə məğlub eləmişdi. Arsenal 31 qolla 4-cü pillədədir. bir komanda qalıb. 2 komanda qalıb. PSG 38 qolla 2-ci pillədədir. bir klub qaldı. Məncə bunu da izləyicilərimiz tapsın.